Salam əziz Gaming League Azərbaycan izləyiciləri. Mən Musa Rolin Axıntılı, Eternal Seven komandasının Sova Main oyuncusuyam. 5 videodan ibarət olan seriyamızda bugünkü bölümündə biz Bind xəritəsinin Sova line-up'larını göstərəcəyik. Birinci bölümümüz Ascent xəritəsinin Sova line-up'ları idi. Əgər o videonu izləmədinizsə, sağ üstdən həmin videoya gedərək həmin videoyu izləyə bilərsiniz. İndi isə keçək Bind xəritəsinin oynanışına. Bəli, indi isə Bind xəritəsindəyik. Bind xəritəsinin Defend saytındayıq. Bugün sizlərə A default-a atılan özümün tapdığı line-up'ı göstərəcəm. Bu cidden çox çətin line-up'dır. Birinci dəfədən, ikinci dəfə, hətta 5-6 dəfədən belə atmaya bilərsiniz. Onun üçün çoxlu custom-da məşq eləmək lazımdır. İlk əvvəl gördüyünüz bizə bu qara yer çıxıntı lazım olacaq. Sol altda bizim dronumuzun yaşıl bir hissəsi var. Onu həmin bu çıxıntının bu üst hissəsinə gətirib qoyacaq. Təxmini bura. Sadəcə bonsuz 2 çarj yoldururuq, atırıq. Kəri düşür bir baş bura. Eyni ilə bu davamı olaraq yenə eyni yerdə. Bu dəfə bizə bu gördüyünüz bu 3 bıçaq lazım olur. Bizə burada biraz əslində təxmin olaraq istifadə edəcəyik bu line-up'ı. Bu sağda olan bu hissənin davamıymış kimi bizim sağ aşağıda olan bu çıxıntıdan istifadə edəcəyik. Tam olaraq sağ aşağıda çıxıntı var. Onu yerləşdiririk bura. Sanki həmin 3 bıçağın davamıymış kimi. Bir yarım çarj atırıq, hoppanı batırıq. İndi ikisi eyni anda atanda tam olaraq belə görsən. İndiki şok dart, double şok dartımız A main hissəsindən push atılan zaman bura gəlir, tam olaraq düşür. Ki bu da əslində çox yaxşı şok dartdır ki, ləmbi kontrol eləməyə gələn 100% rəqib oyuncular olur və onların zərərsizləşdirilməsi üçün atılır. Gördüyünüz bu posterin tam altında belə bir xətt var. Özümüzü buna line-up'layırıq. Ondan sonra burada balaca bir sarı xətt var. Tam ortasına, dronumuzun sol yumrusuna tam ortalayırıq. 2 çarj atırıq. Bonsuz. Bu da gəlir düşür. Eyni yerdən, yenə eyni line-up hissəsindən. Bu dəfə bu çətin deyil, həqiqətən asandır. Bizim charge barımızın altında olan rombu burayla line-up vəziyyətinə gətiririk. Tam olaraq bu küncə. Bura düşür. İkisini indi birləşdiririk. İndi isə göstərəcəyimiz reveal arxası, daha doğrusu hamam arxasına düşən reveal-dır. Normalda aşorta mən reveal atmam, çünki çox rahat bir şəkildə qırıla bilir. Bu səbəbdən elə hamam arxasına atdığım reveal mənə infonu verir ki, hamam puşlayan olacaq ya yox. Bunun üçün isə bizə burada olan bu bu xəttdən sonraki bu həmin bu məsafə lazımdır ki, bizə bu həqiqətən çox asan line-up-dır. E-abilitisini əlimizə aldıqdan sonra, reveal oxunu aldıqdan sonra ortada sadəcə belə bir xətt var. Birinci charge barın xətti. Onu bura tam yerləşdiririk. Bir yarım atırıq. Gəlir düşür bir baş bura. Infonu isə tam şəkildə verir. İndi isə B xəritəsinin arxasına short atılan shock dart və reveal-ları göstərəcəm. Bura atılan shock dart double shock dart deyil. Daha çox mən bu shock dartı Kijoyun taretini və yaxud da burada lurk gözləyən oyunçu olursa bunun üçün istifadə edirəm. Bura düşür. Bəxşi base-imizə gedirik. Burada bu belə bir divarın bu hissəsində qara bir ləkə var. Özümüzü buna veririk, tam bu tərəfə baxırıq. Bu hissənin charge barımızın Y hərfini tam olaraq bura bitirir. Yəni elə bil ki, sizdə bu ingilis dilində olmaya da bilər. Onun üçün türkcə sözlər daha qısa yazılır. Siz belə düşünün. Sizin charge barınızda olan bu ikinci xətti bu xəttdən biraz sağa verin. Yarım atdınız. Bir baş düşür bura. Bunu iki dəfə atsanız təbii ki double shock dart olmur, amma çox böyük zərər verir.
Eyni şey, eyni yerdən reveal oxumuz var ki, bu dəfə reveal'ı biz sadəcə ikinci oxu, ikinci xətti tam olaraq bu divara gətiririk. Yəni bu çıxıntıya. Qoyuruq bura 1.5 atdıq. Bu ox həm qırılması çətindir. Nə cəhətdən? Çünki rəqib komanda puşlayanda arxasını dönüb vurmaq üçün eyni anda hukadan da çıxıb həmin vuran oxu, oxu vuran insanı da vurmaq olur rahat bir şəkildə. Bu bizim B-dən short'a atılan oxumuzuydu. Sova main olmaq üçün, daha doğrusu Sova mainlər həmişə profesional oyunlarda ən çox atdığı oxlar bura istifadə olan oxlardır. Bu oxlar həqiqətən bütün longun tamamı şəkildə göstərir. Göstərdiyim nöqtədə durub bu divar çıxıntısından biz line-up atacağıq. Charge barın altında olan sağ rombu üst, alt hissəsini o divarın üstünə gətirib 1.5 hoppanı batırıq. Tam olaraq bu bura bu standa düşdüyünə görə bütün longu tamamilə göstərir. Yenə də oyunçuların arxasında qaldığı üçün bunu qırmaq üçün dönməli olurlar. Ya nə bilim ən azı bir nəfər burada bura cross qoymuş olmalıdır. Ki bunu hər daim atmağınıza görə onu eləyə bilmirlər. İndi isə T-side-ın line-up'larını göstərməyə gəldim. Əslində T-side-da sova line-up'ları həqiqətən çox azdır. Ən çox məntiqli olan oxları göstərəcəm ki, bu info almaq üçün çox önəmlidir. Gördüyünüz bu fəvvarənin tam bu ulduzun hissəsinə gəlirsiniz. Burada durursunuz. Gördüyümüz burada bir şəkil var. Bunun tam bu hissəsinə bir bounce, 2 sekme və yaxud da 1 sekme o da gəlir düşür bura. Longun içərisində həqiqətən infonu alır. A tərəfdən, A side-dan, daha doğrusu A side-da atılan info oxların line-up'ları yoxdur. Niyə? Çünki sizin atacağınız yerə asılı olur. Mən normalda əgər həmin round drone atmıramsa və yaxud da drone ilə ətrafı yoxlamıramsa, atacağım ox buradır. Bura atılan ox hər yeri göstərir həqiqətən. Yəni yaxın, lamp içi, buranın üstü. Hər yeri göstərir. Hətta hamam tərəfi də göstərir. Amma əgər dronla yaxın yoxlamışam və yaxud da Sky komandamda Sky yoxlayırsa, o zaman backside-da sadəcə ox atıram. Backside-da atılan oxun arxaya atmam səbəbi də odur ki, bir qırmaq çətindir, dönməlidirlər. İki, tamamı green box və NBK-yi tamam bir şəkildə göstərir. İkinci bölümümüzdə mən sizə bind xəritəsinin sova line-up'larını göstərməyə çalışdım. Ümid edirəm işinizə yaramışdır. Əgər işinizə yaradısa, həqiqətən bu mənim üçün çox böyük fəxirdir. Əgər videonu bəyəndinizsə, like atıb abunə olmağı, fikirlərinizsə komment hissəsində yazmağı unutmayın. Hələlik, görüşənədək.